Xoş gördük dəyərli izləyicilər, sorğu-sual verilişini izləyirsiniz. Sorğu-sual verilişinin bugünkü mövzusu son dövrün aktual bir mövzusudur, turizm sahəsinə həsr olunub. Bununla bağlı verilişimizin qonağı Quba Destinasiya Management Təşkilatının rəhbəri Heybət Vəliyevdir. Xoş gördük Heybət müəllim. Xoş gördük. Siz bugün sorğu-sualdasınız. Nəzərinizə çatdırım ki, sorğu-sual verilişi əsasən izləyicilərin sualları əsasında formalaşır və izləyicilərin sorğu-sual verilişinə ünvanladığı sorğuları biz qonaqlarımıza ünvanlayırıq. Sizin təşkilat bildiyim qədərilə yeni yaranan bir təşkilatdır. Təşkilatınız haqqında məlumat verərdiniz biraz. Deməli, 2019-cu ilin fevral ayından etibarən fəaliyyət göstərən Quba Turizm İnformasiya Mərkəzinin nəzdində yeni bir struktur yaradıldı və bu tam belə də yeni bir konsepsiyadır və bu struktur Destinasiya Management Təşkilatı adlanır. Destinasiya Management Təşkilatları Azərbaycan Turizm Bürosu və Dövlət Turizm Agentliyinin nəzdində yaradılır və Quba Destinasiya Management Təşkilatı da Qusar və Quba rayonlarının turizm inkişafını, təşviqini və insan resursları və standartlarının idarə olunması, həbələ yerli səviyyədə dövlət sektoru, özəl sektoru və icma ilə əlaqələrin qurulmasına fokuslanan bir təşkilatdır. Təşkilatımız demək olar ki, turizmin inkişafı baxımından 3 əsas funksiyaya əsaslanır. Bu funksiyalar məhsulun inkişaf olunması, marketing və kommunikasiyalar və həmçinin insan resursları inkişafı və onun standartlarıdır. Məhsulun inkişafı dedikdə biz turizmə, belə deyək, turizm potensial cəhətdən önəmli ola biləcək hər bir şeyi və turizmə dəyərli olacaq hər bir məhsulu nəzərdə tuturuq. Məsələn, bu tarixi, mədəni, təbii məhsullar ola bilər. Hətta buna biz qastronomiyaya aid məhsullar, yəni milli mətbəx adət-ənənələrimizi də yata bilərik. Marketing və kommunikasiyalar isə tamam həmin tapdığımız, belə deyək, inkişaf etdirdiyimiz məhsulları artıq ölkə səviyyəsində və yerli səviyyədə turistlərin belə deyək, diqqətinə çatdırmaq olacaq. Bu, artıq bir turist və ya bir ziyarətçi Quba və ya Qusar rayonlarına gəldiyizdə həmin rayonun turizm məhsulu, məsələn, Afurca şəlaləsi olsun və ya Qəşkəş və ya Xınalıq dövlət qoruğu olsun, onun necə əl çatanlığını, ora necə çatmaq olduğunu və necə həmin məhsulu əldə edə biləcəkləri haqqında belə deyək, ətraflı məlumatla nail olacaqlar. Digər bir funksiyamız olan insan resursları inkişafı və onun standartları isə bu bir qədər turizm mütəxəssisləri, yəni turizm sahəsində çalışan mütəxəssislər və turizmlə əlaqəsi olan belə deyək, birbaşa şəxslərlə əlaqədardır. Biz bu baxımdan treyninglərin keçirilməsi və ya həmin şəxslərin bilgiləndirmə, məlumatlandırma şəklində işlərin aparılmasını planlayırıq və bu da birbaşa həmin məsələn rayona, Quba və Qusar rayonlarında artıq turist gəldiyi istər sürücüsündən tutmuş və sənətkarlıq işi ilə məşğul olan bir mütəxəssisinə qədər hər kəs müəyyən bir turistə hara yönləndirilməli olduğunu və turizm məhsulu haqqında məlumatı verilməsi olduğunu bir növ məlumatlı olacaqlar. Heybət müəllim, çox gözəl iş prinsipləriniz haqqında məlumat verdiniz izləyicilərimizə. İndi isə izləyicilərimizin suallarına keçmək istərdim. İzləyicimizin ilk sualı belədir ki, təşkilatın əməkdaşları turizm sahəsində nə qədər peşəkardırlar? Aha, deməli, Quba Destinasiya Menecment Təşkilatının əməkdaşları bu sahədə kifayət qədər təcrübəli və peşəkardırlar. İstər aldıqları, yəni bu sahədə aldıqları təhsil olsun və istərsə də həmin sahənin belə deyək, həm qəbul etdikləri, həm də iştirak etdikləri treyninglər bunu deməyə icazə verir. Bizim əməkdaşlar həm məhsulun inkişafı və ya məhsulun araşdırması baxımından olsun, həm marketing və kommunikasiyaların qurulması baxımından olsun, təcrübəlilər və artıq bir neçə festivallarda, tədbirlərdə iştirak etməklə bütün bu təcrübəni sübut etmişlər. Heybət müəllim, elə söhbətinizin əvvəlində də qeyd elədiniz ki, destinasiya mərkəzi olaraq, təşkilatı olaraq müxtəlif turizmlə bağlı treyninglər keçirsiniz. Bu treyninglər keçdiyiniz vaxt, bu treyninglərdə iştirak edən şəxslərlə sonradan əməkdaşlıq edirsinizmi? Təşkilatınız da, istər təşkilatınız daxilində, istərsə də digər sahələrdə. Məsələn, belə deyə, biz treyningləri hansı bir kütləyə, hansı bir formada əsasən düşünürük. Bizim keçəcəyimiz treyninglər
birbaşa turizmlə əlaqəli və ya turizm mütəxəssisləri və turizm sahəsində çalışan insanlara ünvanlanır və həmin insanlar ki, məsələn, otellərdə və ya restoranlarda çalışan personal olsun, çünki birbaşa qonaq təcrübəsi o insanlarda formalaşır və ya bayaq qeyd elədiyim kimi digər, yəni turizm əlaqəli sənətkarlar olsun və ya sürücülər olsun və ya bələdçilər olsun, yəni bunlara ünvanlanır. Təbii ki, biz məsələn bələdçilərdir və ya bu kimi, yəni bu mütəxəssislər rayonumuza gələn qonaqların qonaqlarda müsbət təcrübənin, turizm təcrübəsinin, qonaqpərvərlik təcrübəsinin formalaşmasına böyük rol oynayırlar. Və bu da təbii ki, bizim üçün yəni, mühüm əlamət hadisədir. Çox gözəl. Növbəti sualımız Quba Destinasiya Menecment Təşkilatına müraciət edən turistlərə hansı turizm marşrutları təklif olunur və ilk olaraq haranı görmələri məsləhət olunur? Aha, bu suala belə cavab verəcəm. Deməli, bayaq qeyd elədiyim kimi bizim əsas fəaliyyətlərimizdən biri də məhsulun inkişafı fəaliyyətidir. Hansı ki, biz artıq Quba Destinasiya Menecment Təşkilatı olaraq Quba və Qusar rayonlarının turizm məhsulları siyasının formalaşdırmağa başlamışıq. Bu nədir? Bu, maddi və qeyri-maddi məhsulların, turizm məhsullarının siyasıdır. Yəni, burada təbiət və ya mədəni və ya tarixi abidələrimizdən tutmuş, hətta dini abidələrdən tutmuş festivallarımız və digər bütün hamısı öz əksini tapır. Və həmin belə deyək, listə, həmin bazada bu məhsulların səviyyəsi, yəni ölkə və ya yerli səviyyəsində olmağı və ya beynəlxalq səviyyədə olmağı kimi qeydlərimiz var. Məsələn, təbii ki, rayonumuza, Quba və ya Qusar rayonlarına ziyarət edən turistlərə təbii ki, ilk öncə ölkə beynəlxalq əhəmiyyətli məhsullarımızı önəririk. Məsələn, Quba, məsələn, Xınalıq Dövlət Qoruğu olsun və ya Qırmızı Qəsəbə olsun və yaxud da Quba Memorial Genosid Kompleksi olsun, Həzrə kəndində yerləşən Şeyx Cüneyt Məqbərəsi, Şahdağ Milli Parkı kimi məsələn daha mütləq, hansı ki turist mütləq ziyarət etməlidir və həmin məkanda olmalıdır kimi birinci məhsulları təqdim edirik və sonra artıq belə deyək, bir növ bu məsələ də turistin zövqü ilə də bağlı. Məsələn, turist ola bilər ki, hansısa bir məhsulların öz zövqünə görə məhsulların ziyarət etməlisi, məsələn, dini turizm olsun, təbiət turizmi olsun və buna görə də bu baxımdan da biz turistlərə həmin məhsulları məsləhət görə bilirik. Və marşrutlara gəldikdə isə təbii ki, yəni Quba-Qusar rayonlarının təbiət turizmi daha yaxşı, daha belə geniş işlək, inkişaf etdiyindən məsələn Quba Qəşəş Xınalıq, Quba Təngəaltı, Quba Qırmızı Qəsəbə, Qusar Ləzə, Qusar Həzrə kimi məşhur turizm marşrutlarımız var. Hansı ki, bu marşrutlar özlüyündə həm təbiət elementlərini, həm tarixi, həm dini və digər bütün bu vacib turizm aspektlərini əks etdirir. Evet, müəllim, qeyd elədiniz ki, gələn turistlərə məsləhət gördüyünüz məkanlar arasında mütləq görməkləri vacib olan yerlər var. Bu mütləq deyəndə nə nəzərdə alınır? Yəni ki, mütləq görməlidir. Məsələn, hansı aspektdən baxandır? Bu həmin məhsuldur ki, həmin məhsul bu rayonun, məsələn, Qubanın və ya Qusar rayonunun əsas turizmini simvoldur. Bu məhsul deyəndə artıq hamı məsələn Qubanı nəzərdə tutur və Qusarı nəzərdə tutur və təbii ki, bu Xınalıq deyəndə hər kəs artıq Xınalıq beynəlxalq səviyyədə belə deyək, məhsulumuz olduğuna Quba nəzərdə tutduğuna görə biz təbii ki, bu siyahı artıq bizə ayrılmışdır və mütləq təcrübəli olunmalı dediyimiz məhsulları bu şəkildə seçirik. Onda belə bir sual ortaya çıxır. Yəni, qeyd elədiyiniz kimi artıq Xınalıq bütün dünyada tanınır. Yəni, onsuz da sosial şəbəkələr vasitəsilə olsun, müxtəlif informasiya vasitələrinin köməyi ilə ölkəyə gələn turistlər o yerlər haqqında bilgilidirlər. Zamanı çatmayıb mı digər tanınmayan ərazilərimizdə o mütləklər sırasına saldırıb, tanıtmaq? Yəni, onsuz da Xınalıqı görürlər, bilirlər. Təbii ki, belə deyək, biz bu dediyimiz belə bir məhsulların bəzilərinin artıq turizm potensial cəhətdən kifayət qədər inkişaf etmiş məhsullar. Məsələn, qeyd elədiyiniz Xınalı, Qırmızı Qəsəbə və ya Şahdağ Milli Parkı bu kimi ərazi. Və digər məhsullarımızla biz hansı ki, artıq qeydə almışıq. O məhsulların, zaten bütün məhsullarımızı biz market və kommunikasiyalar bir funksiyası olaraq onları turistlərə çatdırmaq, onları təşviq kampaniyalarını işlək edilmək şəkildə önə çəkirik. Və zamanla müəyyən bir müddət sonra, təbii ki, bir-bir belə yeni məhsulların inkişafı və ya mövcud məhsulların daha da inkişaf olunması və onlar üzərində araşdırma işlərini aparılaraq daha üzə çıxarılması, yəni bu da təbii ki, belə məqsədlərimizdəndir. Çox sağ olun. Növbəti sualımız
Quba Destinasiya Menecment Təşkilatı rəsmisi kimi sizə görə dağ, meşə turizmindən, yəni ekoturizmindən başqa Qubanın və ümumilikdə Şimal regionunun hansı turizm potensialları var? Aha. Quba və Qusar zonası belə deyək, rayonları zaten turistler arasında və ziyaretçiler arasında özünün turizm potensialına göre çok məşhur və hətta yerli turizm belə deyək, bazarında bu öz sözünü deyir bu zona. Və mən ilk öncə belə demək istəyərdim ki, dağ və aktiv turizm turizmlə fikrimi bildirmək istəyərdim. Biz artıq dağ turizmi deyəndə belə bir konsept üzərində işləməyi planlayırıq. Hansı ki, məsələn, Quba və Qusar rayonlarının dediyimiz kimi dağ və məsələn dağ turizmi kimi istifadə edə biləcəyimiz marşrutlar müəyyənləşdiriləcək, yollar müəyyən edəcək və sonra həmin yolları təbii ki, peşəkarlarla birlikdə yollarda markalaşdırma işləri aparılacaq və bir müddət sonra isə həmin bu ərazilərin xəritələri çıxarılacaq. Yəni qonaqlar tutaq ki, xarici turist olsun və yerli turist olsun, hiking, climbing və ya trekking və camping kimi aktiv turizm fəaliyyətlərlə məşğul olmaq istəsələr, biz artıq bu turistləri nəzərə alaraq həmin belə deyə, bu istiqamətdə öz işlərimizi genişləndirmək istəyirik. Yəni bu da bizim bir aktiv turizmlə bizim bir məhsulumuza çevriləcək. Və bundan da əlavə zaten yəni, Qubanın təbiət turizmi olsun və ya tarixi, həmçinin Qusar rayonunun turizmləri kifayət qədər çox məşhurdur. Məsələn Qubanın yüksək sezon yay sezonunu təsadüf edir. Qusarda isə həm yay, həm də qış sezonu, yəni bildiyimiz Şahdağ, milli Şahdağ ərazisinə görə bu baxımdan da bu iki rayon, yəni zaten turizm baxımından da kifayət qədər inkişaf etmişdir. Yəni, başqa hansı turizm potensialı var? Yaylaq turizmi deyək, bizim belə bir imkanlar var. Agro turizm olsun, belə bir imkanlar var. Mən elə xüsusilə bunu qeyd etmək istəyirəm ki, Qubanın və Qusarın yaylaqlarına, məsələn, Şah Bulaq yaylaq olsun, Şah yaylaq olsun, kifayət qədər geniş bir təbiət potensialımız var bundan keçirmək üçün və bu yaylaqlarda bayaq öncə qeyd etdiyim kimi hiking, trekking, walking kimi yəni gəzinti turları, bütün bu işlər yaxın gələcəkdə hamısı belə deyək, turizmdə öz inkişafını tapacaq və biraz öncə qeyd etdiyim kimi agroturizmlə bağlı da bizim kifayət qədər həm yerli cəmaatla, həm də bəzi təşkilatlarla görüşürük və agroturizm də məsələn bizim öz maraq dairəmizdədir, marağımızdadır və bu da güclü bir turizm belə məhsulumuz ola bilər. Hansı ki, Qubanın və ya Qusarın kəndlərində və ya bu kimi ərazilərdə qonaqlar öz qapıların, öz təsərrüfatlarını turistlərə aça bilərlər və turistlər birbaşa həmin bu təsərrüfatı yerindəcə izləyə bilər və ya orada istehsal edə bilər və təcrübə edə bilərlər. Çox gözəl, çox gözəl. Qubaya və ya Qusara gələn turistlərə, onun tarixi, keçmişi, kültürü, gəlnəkləri haqqında danışan xüsusi bələdçilər varmı? Ümumiyyətlə, bu sahədə iş necə qurulub? Deməli, Quba Destinasiya Menecment Təşkilatı olaraq, Quba və Qusar rayonlarının artıq biraz öncə qeyd etdiyim kimi bazaların formalaşmasına başlamışıq və bu bazalardan biri də eləməz bu turizm sahəsində çalışan mütəxəssislər və peşəkarlarla bağlıdır. Bələdçilərə gəldikdə bizim bu işlə, yəni bu yönümüzdə işlərimiz gedir. Biz artıq Qubada çalışan və Qubanın tarixini, mədəniyyətini, həmçinin Qusarın tarixini, mədəniyyətini bilən bələdçilərin siyasını tutmuşuq və həmçə bilirsiniz ki, Quba və Qusar rayonları, yəni yerli turizmdə kifayət qədər sözləndirib və Quba və Qusara səyahət edən çoxlu tur şirkətlərinin bələdçiləri də həmçinin artıq Quba və Qusar regionlarının mədəni, tarixi, ictimai həyatı haqqında geniş fikirlərə malikdir. Biz Quba Destinasiya Menecment Təşkilatı olaraq yaxın gələcəkdə bu sahədə çalışan insanları, gəncləri həmçinin Azərbaycan Turizm Bürosunun Bələdçilər Assosiasiyası ilə birlikdə onlara yeni treninglər verilməsini planlayırıq və bu treninglərin məqsədi bələdçilərin daha yeni təcrübələrə qazanması və öz mövcud biliklərinin artırılması yönündə olacaq. Hansı ki, bu da artıq onların fəaliyyətlərində öz müsbət təsirlərini göstərəcəkdir. Çox sağ olun, Heybət müəllim. Heybət müəllim, gələn turistlər adətən güzar elədikləri sahələrdən biri də odur ki, yəni bir azad, yəni müstəqil surətdə səfər edirlərsə, onlar yerli sakinlərin dil bilməməyi və bundan başqa da yolda müxtəlif göstərici işarələrin olmamağına şikayətlənirlər. Bu barədə istəyirdik. Bu da planlarımız daxilində olan hansı ki, araşdırdığımız bir sahədir. Yəni bunu əsasən danışılsa olsa bu daha geniş mövzudur. Yəni burada biz artıq
rayona ziyaret eden turistlerin karşılaştığı bütün böyle çetinlikleri toxunmaq olar. Ama sizin dediğiniz üzere böyle qeyd edə bilərik ki, bəli, işıqlandırma məsələn lövhələri və ya məlumat lövhələri kimi bunlar da yaxın gələcəkdə tətbiq olunacaqdır. Biz məhz ona görə də məhsulların inkişafı belə deyə bazamızı yaradırıq. Hansı ki biz ilk öncə müəyyən edirik ki, Quba və Qusar rayonlarının turizm məhsulları hansılardır və bizdə artıq kifayət qədər geniş bir bazamız var və bundan sonra artıq biz həmin bu məhsullar əsasında və ya ətrafında mı və ya bu istiqamətdə artıq bu istiqamətlərə başlayacaq. Dil məsələsinə gəldiyi de isə biz yəni ilk öncələr təbii ki bu biraz daha deyək ki global məsələdir, amma yenə də biz yerli cəmaatı və ya turizm sahəsində cəlb olunan insanları qeyd etdiyimiz insan resursları və standartları fəaliyyətimizə əsasən turizm üzrə biliklərin əldə olunması və ya dil bilikləri və ya turistə belə təcrübəsini turistə qonaq təcrübəsini yaşada biləcək bütün bu bilikləri belə də qazandıra bilmək üzrə treninglərin verilməsinə və ya onların bu sahəyə təşviq etmə işlərini belə də planlaşdırır və yaxın gələcəkdə tətbiq edəcək. Çox gözəl, Heybət müəllim. Digər bir məsələ də həm istər yerli turistlər olsun, həm xarici turistlər bölgəyə səfər edən zaman kənd turizmindən yararlanırlar. Bu kənd turizmindən yararlanmaq istədikləri vaxt onlara təklif olunan evlərin qiymətləri bəzən elə olur ki, otellərin qiymətinə bərabər olur, hansı ki eyni şərait deyil. Bununla bağlı fikrinizi. Və bu yaxınlarda bildiyim qədərilə turizm agentliyindən bu barədə də açıqlama vermişdilər, yəni nəzarət olunacağı barədə. Bu da eyni qaydada kənd turizmi, yəni qeyd etdiyiniz kimi Quba və Qusar rayonlarının və ya regionun kəndlərində yerləşən cəmaatın öz evlərini turistlərə açmasıdır. Və bunu da elə qeyd etdiyiniz kimi biz məlumatlandırma şəklində, yəni həmin insanları məlumatlandırma, bilikləndirmə şəklində ümid edirik ki, bu tərs problemləri aradan qaldıraq. Bunlar hansısa bir xüsusi qeydiyyatlar aparılır mı? Məsələn, siz gəlində, sizin özünüzün özəl olaraq təklif elədiyiniz evlər olur, yoxsa o da fərdi sorunlar? Bizim belə deyə, yəni, bayağı ki, məsələ, bazamız var, hansı ki, turizm bazası və həmin bazada birbaşa bizə müraciət edən, yəni, ilk öncə turizm informasiya mərkəzi kimi fəaliyyət göstərdiyimizdə bizə müraciət edən şəxslərin və ya, belə deyə, həmin şəxslərin müraciət edib öz evlərin bizə qeydiyyatdan keçirib, qeydiyyatdan da yəni də sadəcə siyahıya salmışıq və hansı ki turist gəldikdə əgər həqiqətən çətinlik çəkirdisə, biz həmin evləri turistlərə tapmasında və ya həmin yerləşməsində köməkli edirdik. Mənə elə gəlir ki, elə bu bizneslə, yəni turistlərə öz evini, fərdi evini kirayə vermək istəyən insanlar da elə birbaşa sizinlə əlaqə saxlasalar, həm bizneslərini daha yaxşı inkişaf etdirmiş olarlar, bundan başqa da daha çox məlumatla alarlar. Turizm sahəsində fəaliyyət göstərən sahibkarlara və bu biznesi, öz bizneslərini genişləndirmək və inkişaf etdirmək baxımından hər zaman dəstək oluruq. Zaten bu da bizim, yəni, icma ilə əlaqələrimizdə və ya bu kiçik və orta biznes sahibkarlarının turizm sahəsində təşviq olmasında gördüyümüz işlərdəndir. Çox sağ olun, Heybət müəllim. İzləyicimizin daha belə bir sualı var. Qubada, həmçinin Qusarda turizm imkanları böyük olan məkanlar var ki, o məkanlar turizm marşrutlarına salınmır. Məsələn, buna Qubanın termal su yataqları olan əraziləri misal göstərmək olar. Buna səbəb nədir və gələcəkdə turizm marşrutlarının sayının artırılması nəzərdə tutulur mu? Quba və Qusar rayonlarının təbii ki, yəni bəzi həqiqətən də turizm məhsulları var ki, onlar bəzi bəlli səbəblərdən və ya əlçatanlıq məsələlərinə görə əlverişli deyildir. Məsələn, xüsusi yaxşı qeyd etdiniz ki, termal su belə deyə, yataqlarımız. Mən misal olaraq xaltanı misal çəkəcəm, isti su, hansı ki yatağımız var. Bu termal su yataqları bir qədər daha çox müalicəvi məqsədli xarakteri daşır və belə bir yataqların, belə bir məkanlar daha bir başqa bir standartlara, daha bir belə deyə, geniş standartlarla fəaliyyət göstərməlidir. Təbii ki, biz məsələn hazırda işimiz bu xaltan su, məsələn mineral yataqların araşdırmasını aparırıq və hansı dərəcədə belə deyə, araşdırma aparılır və onun belə deyə, əksikləri və ya müsbət tərəfləri ortaya çıxarılır. İnanırıq ki, yaxın gələcəkdə bu tipli, yəni termal su yataqları olsun və digər turizm məhsullarımız olsun, hansı ki onlara əlçatanlıq bir qədər daha zəifdir və onları da bu məsələlərdə aradan qaldıraq.
Çox yaxşı. Düşünürəm ki, bütün bu məsələlər aradan qalxandan sonra, yəni Qubanın sağlamlıq turizminə verdiyi töhfələri böyük olacaq. Destinasiya menecment təşkilatına olunan müraciətlərə əsasən turistlər Qubada ən çox nə görmək istəyirlər? Aha. Belə deyək, Quba zaten yani turizmdə öz sözünü demiş, həmçinin Qusar öz sözünü demiş rayonlarımızdandır və bu rayonların istər mədəni, istər tarixi, istər milli mətbəxi olsun və hətta burada yaşayan etnik xalqların həyat tərzi və belə deyək, tarixləri turistlərə, bura ziyarət edən turistlər üçün zaten çox maraqlıdır və onların gündəmindədir. Və elə məhz bu baxımdan da bizim ərazilərə ziyarət edən turistlərimiz, qonaqlarımız bu istiqamətlər üzrə daha çox maraqlanırlar. Məsələn, elə turistlərimiz var ki, Qubanın milli mətbəxini və ya Qusarın milli mətbəx nümunələrini dadmaq istəyir. Eləsi var ki, sırf tarix turizmi, yəni tarixlə maraqlanır. Dini turizmlə maraqlanan xeyli sayda qonaqlarımız var. Və həmçinin də belə deyə, bu sahələrin hamısı belə deyə, turistlər üçün gündəmdə olan və turistlərin maraqlarında olan məsələlərdir. Yəni turistlər turizmin hansı sahəsinə maraqlanmaq istəsələr, o baxımdan bölgəmiz yəni, rəngarəngdir. Bəli, təbii ki, Quba özü multikultural mərkəzlərdən biri hesab olunur və bu baxımdan yəni bayaq saladığımız kimi istər dini olsun, istər təbiət olsun, istər mədəni olsun, yəni bizdə hər cür turizm məhsuluna rast gəlmək mümkündür. Çox yaxşı. Növbəti sualımız. Ekoturizm, agroturizm sahələrində hansısa kiçik biznes yaradan fərdi sahibkarlarla Quba Destinasiya Menecment Təşkilatı arasında hansısa əməkdaşlıqlar qurulurmu və belə əməkdaşlığın sahibkarları hansı xeyri ola bilər? Aha. Təbii ki, biz fəaliyyətə başladığımız müddətdən, yəni Destinasiya Menecment, Quba Destinasiya Menecment Təşkilatı olaraq bir çox yerli, kiçik və orta biznes sahibkarları ilə və həmçinin də təşkilatlarla görüşlərimiz keçirmişik və bu görüşlərdən məhsusun, belə deyin, qeyd edildiyiniz agroturizmdir. Çox sahibkar bizə yaxınlaşır, çox sahibkar olub ki, öz sahələrini, öz bizneslərini məhz turizmə yönləndirmək istəyirlər və təbii ki, biz öz tərəfimizdən onların biznesinin qurulmasında, bizneslərinin inkişaf olunmasında, yəni biznes ideyalarının verilməsində bir növ konsultantlıq rolu oynayırıq və bəzi digər məsələlərin aradan qaldırılmasını, digər qurumları yönləndirilməsi məsləhət veririk və bu, hətta gələcəkdə həmin, məsələn, tutaq ki, agroturizmdə yaradılmış təsərrüfatlarının və ya biznes sahibkarlıq obyektlərinə turistlərin cəlb olunması üçün təşviq kampaniyalarında və ya turistlərin onları yönləndirilməsi baxımından yardımcı ola bilirik. Və həmçinin bu da ona gətirib çıxarır ki, rayonumuzda yeni bir turizm məhsullarının, məsələn, qeyd edən agroturizmin və ya ekoturizm kimi yeni bir turizm məhsullarının yaranmasına öz töhfəsini verir. Onda belə çıxır ki, Heybət müəllim, sahibkarlardan başqa Quba Destinasiya Menecment Təşkilatı eyni zamanda bölgədə fəaliyyət göstərən digər təşkilatlar olsun, belə götürək, kənd təsərrüfatı olsun, idarələri olsun, bunlarla da sıx əməkdaşlıq edirsiniz. Təbii ki, biz yəni turizm biraz daha belə deyək, qlobal bir sahədir və bu sahədə çalışarkən təbii ki, biz bütün tərəfdaşlarımız, bütün maraq qruplarımızla, tərəfdaşlarımızla sıx əlaqədə oluruq. Zaten bizim də belə deyək, funksiyalarımızdan, əsas gördüyümüz işlərdən biri də əlaqələndirməkdir. Yəni, tutaq ki, icmanı, məsələn, bəzi strukturlarla və ya əməkdaşlarımızı, tərəfdaşlarımızı əlaqələndirməkdir və biz də bu əlaqədən qurulması yönündə bu işləri görürük. Bir məsələyə toxunacağım, Heybət müəllim. Yəni ki, izləyicilərimiz də yəqin maraqlı olar, mən indi verəcəyim sual. Əsasən də bu meyvə satışı bitəndən sonra bağlarda bilirik ki, Quba Qusar bölgəsi əsasən bağçılıqla məşğuldur. Meyvə satışı bitəndən sonra bir müddət keçir bu yaz ayları gələndə daha çox görürük ki, meyvə tullantıları, yəni hara gəldi, çürümüş meyvələr tökürlər. Amma xarici ölkələrdə belə bir praktika var ki, yəni satılmayan, artıq qalan məhsullar çıxardıb torbalarda asırlar hasarlardan, gələn kim istəsə götürə bilsin. Və yaxud da ki, hansısa bir xeyriyyə təşkilatlarının əlilliyi ilə paylaya bilirlər. Yəni, bildiyimiz kimi də bölgəmizə, rayonumuza çox turistlər gəlir. Gələcəkdə bütün bu halların aradan qaldırılması üçün, dediyim kimi, kənd təsərrüfatı idarəsi ilə, həm sahibkarlarla necə bir işlər qurmaq fikrindəsiniz?
Ümumiyyətlə, yəni yerli turizmin inkişafı baxımından təbii ki, o sahibkarlarla qeyd edilmiş görüşlərimizi keçiririk və həmçinin bu bağ təsərrüfatları olsun və digər təsərrüfat və firma təsərrüfatları olsun və bu baxımdan da inşallah yaxın gələcəkdə yəni bu görüşlərimizi daha da genişləndirəcək və bütün hansı bu bütün bu mənfi və ya müsbət məsələlər müzakirə olunacaq. Bu təbii bir məsələdir ki, bu müsbət bir bəli, bu təbii bir, yəni hər bir sahibkarın öz işidir belə götürəndə. Amma ki, yenə də bəli, burada belə ki, maarifləndirmə işləri var. Bizim qeyd etdiyimiz kimi, bu insan resursları və standartları hansı ki fəaliyyətimiz var. O fəaliyyətlər nəticəsində biz turizm sahəsində çalışan və ya bu sahəyə cəlb olunan istər sahibkar olsun şəxsləri maarifləndirməklə bu kimi halların aradan qaldırılmasını ümid edirik. Və növbəti sualımız, konkret olaraq Quba Destinasiya Menecment Təşkilatı yerli və xarici turistlərin bölgəyə cəlb olunması istiqamətində 2019-cu il üçün planı və məqsədləri nələrdən ibarətdir və 2019-cu il yay turizmi mövsümündə bu fəaliyyətin nəticəsini bölgələrdə hiss ediləcəkdir? Təbii ki, yaxın gələcəkdə bütün gördüyümüz fəaliyyətlər turizm inkişafında, təşviqində və idarə olmasında elədiyimiz fəaliyyətlər öz əksini tapacaqdır. Və Quba Destinasiya Menecment Təşkilatı olaraq biz bu il ərzində, 2019-cu il ərzində əsas fokuslandığımız məsələlər yeni məhsulların tapılması, yeni məhsulların inkişaf olmasıdır. Bayaq daha geniş şəkildə qeyd elədik. Həmin məhsulların marketin və kommunikasiya baxımından qonaqlara, turistlərimizə çatdırılmaqdır, istə yerli, istə ölkə səviyyəsində çatdırılmasıdır və bir də əsas məsələlərdən biri və turizm sahəsində çalışan mütəxəssislərin və yaxud da bu sahəyə cəlb olunan digər şəxslərin maarifləndirilməsi, yəni insan resursları standartları və onların idarə olunması kimi məsələlərdir. Bu bizim bu il ərzində əsas üzərində belə deyək, fokuslandığımız, üzərində durduğumuz məsələlərdir. Çox sağ olun, Heybət müəllim. Dəyərli vaxtınızı ayırdınız, verilişimizin qonağı oldunuz və inanıram ki, izləyicilərimiz öz suallarına ətraflı cavablar tapdılar. Belə dəyərli izləyicilər, daha bir verilişin sonuna gəldik. Qeyd edim ki, verilişimizin bugünkü mövzusu turizm sahəsinə əsr olunmuşdu və bununla bağlı verilişimizin qonağı Quba Destinasiya Menecment Təşkilatının direktoru Heybət Vəliyev oldu. Sağ olun, görüşmək ümidi ilə.